Sabu müəllim. Bəli. Ən böyük risk nədir sizin üçün, ən böyük risk? Yox, sualın özünü əslində doğru saymıram. Ən böyük risk deyəndə riskin böyük kiçiyi olmur. Risk odur ki, nəticəsinə tam vaqif olmadan, nəticəsinə tam agah olmadan atdığın addımdır. Amma var ağıllı risk, var ağılsız risk. Tutaq ki, bir ev yanır, elə yanır ki, ora girmək riski ölümlə nəticələnir. Yəni, mümkün deyil. Amma elə var, tutaq ki, təzə başlayır yanmağa, risk edirsən, xəsarət ala biləcəyini düşünsən belə, gedirsən orada kimsə var, onu xilas eləmək. Amma töv tam yanırsa, alınası deyil. Yəni, bu barədə, ya kimsə tək başına düşmənin üzərinə girsə, bu da riskdir. Amma yolu, yolağanı, belə də kəşfiyyatı, məlumatları əldə edirsənsə, Mübariz İbrahimov kimi, gedirsən, kəşfiyyatçısan, gedirsən, zərərsizləşdirib çıxırsan. Amma yəni, ən böyük risk bilmirəm. Yəni, o qədər, yəni, məncə böyük kiçi yoxdur. Baxır, hər kəsin öz hədəfinə görə. Balaca bir uşağın kuklasını əlindən alıb, balkondan 2 manatlıq kuklasını balkondan atarsa, onu uşaq özünü atıb öldürər. Halbuki o 2 manatlıq kukladan nə qədər istəsən almaq olar. Amma onu o qədər mehrin salıb, artıq onun canını kimi görür. Yəni, o onun üçün qiymətsizdir. Adam da var, bir günə 1 milyard dolar itirir, heç eyninə də olmur. Deyir, insandır, kişinin başına iş gələr və s. Bu cür yanaşma. Əslində, bu yanaşmalar da insanı öz təskinlik verən bir şeydir. Bəzən hətta özümüzü də aldatmalıyıq ki, havalanmayaq, ürəyimi sakitləşsin. Ta ki, kimləsə kimsə borcu almaq istəyir, deyir, yoxdur. Amma bilir ki, var. Bir anlıq özünə təsəllü üçün desin ki, bəlkə doğrudan yoxdur. Nə olsun, dünən onda məsələn 100 min görmüsən. Bəlkə bir işi çıxıb, aparıb verib. Halbuki belə hallar da olur əslində. Yəni, bunları düşünəndə görsən ki, nə bilim, riskin böyük kiçiyi yoxdur. Risk riskdir. Çox sağ olun.